Dostlar, bayaqların telefonu söndü, ona görə çəkə bilmədi. İndi çəkirik. Uşaq papağı götürdü. İki dənə papağı idi. Gördüyünüz kimi ben dostum, qurban, təkanəm, qardaşlarım, çayın vətənəm. Yeni bir qurban çəkirik. İndi gördüyünüz kimi dostlar. İndi gördüyünüz kimi dostlar. Arkamda qapını görəcəksiniz. İndi biz baba, bizi görməsin nə deyə biz gedəmişik. Babaqlar yoxdur. Dostlar, babam qoyanda mən sizi çəkədəm, yaxşı. Gördünüz kimi dostlar, babaqları yoxdurlar. Gəlin, geçmiş. İki babanın kişinin də dondurdular. Gəlin, getdik dostlar. Gördünüz kimi dostlar. Sənə qoydular. Böyüşənə fındıq qoydular. Vəsalətə də fındıq qoydular. İndi biz konfet də qoymuşlar, belə konfet. Bu şey kimidir, turş olan konfetlərdən var, meyvədən hazırlanır. Onlardandır. İndi isə dostlar, gedək başqa yer. Çatanda isə sizi açadıyıq. Dostlar, baxın, belə qoğazlar atacaq, uşaqlar da olmaq. Bəli, dostlar, indi sinif yoldaşım. Dostlar, atdıq papağın. Bunun gözlüyü qapını açsın. Bəli dostlar, bugünlük bu qədər. Bugünkü vlogumuz da bu qədər idi. Sağ olun, gələn görüşlərinizə.